Hörmətli izləyicilər, yeni gözəl villamız satışa çıxıb. Ev çox mükəmməl tikişə malik olan evdir. Bura evin çöldən hissəsidir, görünən hissəsidir. Hörmətli izləyicilər, baxarkən abunə olmağı unutmayın ki, yeni satışa çıxan evlərdən xəbəriniz olasınız. Hörmətli izləyicilər, bu villa 5 sotun içində tikilib. Ev monolitlə tikilib, mərtəbələr monolitlə bölünüb. Bura həyət yəni sahəsidir. Bura ploşatkasıdır. Burada aşağıda yay kuklası mətbəx var. Ayrıca tikilişli. Bura mətbəx hissəsidir. Tam təmirlidir vəziyyətdə burada. Bura kebabxana yeridir. Bura tualetidir, təmirlidir, aşağıda olan tikilidəndir. Bura hamamıdır. Bura parno hissəsidir, parnoydu bura. Ev çox geniş, otaqlı olan evdir, villadır. Həddindən artıq gözəl evdir. Daxil oluruq evin içinə. Bura evin girişidir, koridor hissəsidir, genişdir. Çox genişdir. Buradan mərtəbələrə çıxan pilləkən hissəsidir, monolitləndir. Hörmətli izləyicilər, yüngülvari xərcləri qalıb, yəni ev çox mükəmməl, sərf edici evdir, geniş evdir. Bura qapılarıdır. Ev ortadan qoşa daşlarla tikilib. Bura mətbəx hissəsidir. Geniş mətbəxi var. Haradasa 30-40 kvadrata yaxın mətbəxdir. Bura bir zaldır. Haradasa 6-7 metrənin bir 10 metriyə zaldır. 80 kvadrat zal olar, 70 kvadrat zal olar. Evdə yaşayış olmayıb. Çox keyfiyyətli tikilən evdir. Ev 3 mərtəbədən ibarətdir. Buradan qaraj hissəyə çıxılan yerdir. Bura qaraj hissəsidir. Qaranlıq da olsa görsənmir, amma qaraja gedən yerdir. Yenə bura geniş hamam tualetdir. Bura hamam tualetidir. Evin içindəki hamam tualetdir. Hamamdır daha belə deyək. Bura tualetdir. Burada da tam təmirlidir. Hörmətli izləyicilər, bu evi makler tikdirən evdir. Ev yəsi özü üçün tikdirib. Qalxırıq yuxarı ikinci mərtəbəyə. Yenə də bura geniş bir koridordur. 4 otaq burada yuxarıdadır.
Yine bir geniş otaqlar buradadır. Haradasa 5 metrenin 6 metreye bir yatak otağıdır. Kapıları çok pahalı kapılardır. Burada da bir yine haradasa yine 5 metrenin 6 metre bir yatak otağıdır. Geniş yatak otağıdır. Yine burada da bir yine haradasa 40 kvadratlık yatak otağıdır. Çok geniş yatak otağlardır. Burada da yine bir yatak otağıdır. Qeyd etdiyimiz kimi. Burada 4-cü otağıdır. 2-ci mərtəbədəki 4-cü otağıdır. Yine burada da hamam tuvalet, ikinci mertebeden hamam tuvaleti təmir edir burada. Burada təmir edir. Yuxarı mertebelerde divarlar qoşadaşdan hörülüb. Yine çıxırıq. Buradan balkona çıxan hissəsidir. Burada geniş balkondur. İkinci mertebenin balkonudur. Buradan həyətin görünüşüdür. Ev yola ve astanofiye çok yakındı. Haradasa 50-60 metre mesafesi var. Yolun qırağında da demek olar. Buradan daxil olur yine 3-cü mertebeye. Burada yine geniş. Böyle koridordur. Yuxarıda da yine bir hamam tuvaletti. 3-cü mertebede. Ev çok büyük evdir, geniş evdir. Burayı yuxarı mansard hissəsiylə tikilib. Üç otaq da yuxarıdadır. Demek yine burada da bir yataq otağıdır. Haradasa 25 kvadratdır. Bir otaq da buradadır. Bu da haradasa 25 kvadrat olar. Yine burada da bir yine yatak otağıdır. Üç otağı yuxarıdadır. Ev həddindən artıq çox geniş evdir. Yine de qeyd etdiyimiz için buradan da 3-cü mərtəbədən çıxırıq balkona. 3-cü mərtəbənin balkonudur. Hörmətli izləyicilər, ev çox mükəmməl tikişə malikdir. Həddindən artıq gözəl evdir. Evin yüngülvarı xərcləri var. Yəni pləkanlardır. Yəni yüngülvarı aboy işlərdir. Yəni elə çox xərci qalmayıb. Çox əlverişli. Gözəl evdir. Hər bir yaxşı insana qismət olması evdir. Demək ümumiyyətlə ev haradasa 3, 7, 4, 3 aşağı, 1 aşağıda, 3 burada, 2-ci mərtəbə, 4-də orada, 3, 7, 8 otaqlı evdir.